Abşeron rayonunda şehidlerin xatirəsinə 2783 ağac əkilib. İkinci Qarabağ müharibəsində şehid olan hərbçilərimizin əziz xatirəsinə ehtiram olaraq, rayon ərazisində müxtəlif növ ağacların əkilməsinə başlanılıb. Abşeron rayon icra hakimiyyətinin təşkilatçılığı ilə minlərlə ağac Bakı-Şamaxı yolunun Abşeron rayonuna düşən hissəsində və eləcə də digər yaşayış məntəqələrində əkilib. Abşeron rayonu ərazisində ağac əkmək kampaniyası həyata keçirilir. Şəhidlərimizin əziz xatirəsinə rayon yaşayış məntəqələrində 2783 ədəd ağacın əkilməsi nəzərdə tutulur. Hazırda da gördüyünüz kimi ağac əkmək kampaniyası davam edir. Könüllülərin iştirakıyla keçirilən tədbirdə əsasən Eldar Şamı, Kiparis, Tuya və digər həmişə yaşıl ağaclar əkilib.